Deməli, artıq 3 gündür ki Victor Miguel Inter klubundadır və həm nəzəri dərsləri keçirir, həm məşqlərdə iştirak edir. Biz ümumiyyətlə onun Inter komandasına, Inter klubuna gəlişinin səbəbini öyrənmək istərdik ilk öncə. ¿Cuál es el motivo por el que has venido a este club en general? La federación ha puesto en marcha un proyecto para mejorar el nivel de los porteros AFA, de las canteras de los clubes. AFA böyle bir plan işe salıp Azerbaycan'ın klublarına, yeni yetme klublarının hakkında öğrenmek için yakından bu kursları teşkil ediyor. 3 gün ərzində gördüyündən məmnun olub, yəni ki, ola bilsin ki, cavan qapıçıların səviyyəsi və ümumiyyətlə iş prosesi necə gedir? Con estos 3 días, ¿cómo lo has visto? El nivel de porteros, de nivel de trabajo, de la gente del club, de los que cómo trabajan. Bien, el nivel de instalaciones del Inter es bueno. Inter klubunun şəraiti, yəni instalasiyalar, yəni yaxşıdır. Creemos que es bueno que se invierta en el trabajo con los jóvenes porque al final es lo que va a dar fruto para que el fútbol en Azerbaycán crezca. Yəni istəyə yaxşı olardı ki, bu uşaqlara belə deyək də biraz kömək olsunlar, çünki bu gələcəyimizdir. Onun üstündə işləmək lazımdır. Y en nuestro caso la federación está poniendo mucho de su parte, invirtiendo mucho tiempo y muchos esfuerzos en que esto sea así y en ayudar a los clubes. Biz tərəfdən də federasiyamız yəni bunun üstündə çox ciddi yanaşır buna və buna çox bacardığı qədər yəni sərf eləyir vaxtını, hər tərəfli yəni kömək eləyir ki, bu inkişaf olsun bu sektorda, bu hissədə. Bu 3 gündə Victor Miguel ola bilsin hansısa təzə məşqdə olan deyim, hərəkətlərimi öyrədib, ya digər hansısa öz konsultasiyalarını verib, bu haqda danos una corta información sobre lo que has enseñado, en plan algo de tu parte que has puesto aquí. Sobre todo son 3 días en los que trabajamos bastante duro en intentar enfocar el trabajo del entrenamiento de porteros de forma correcta para que los chicos, que es lo importante, progresen. Biz bu 3 gün ərzində çox üstünlük verirdik ki, yəni bizim məşqçilərə, yəni elə bir belə deyə əlavə fikirlər, əlavə biliklər, yəni bildirək ki, onların bu uşaqlarla işləməklərində, uşaqlarda irəliləyiş görməklərində kömək olaq. Ofrecemos a los entrenadores de porteros un aporte, una ayuda para a nivel teórico con presentaciones teóricas para que ellos conozcan todos los conceptos que deben trabajar y luego una demostración práctica para ver cómo se puede llevar biz, a məşqçilərə əlavə elə bir kömək olmaq fikri ilə, yəni əlavə biliklər əlavə etmək üçün teorik dərslər keçirik, yəni nəzəriyyə dərsləri keçirik, hansında ki presentasiyalarda bəzi bilikləri, bəzi terminləri, bəzi təzə indi olan fikirləri, futbola aid fikirləri bildiririk. Və sonra bunu da praktik dərsdə meydanda nümayiş edirik. Y por último y también importante para que todos los porteros del Inter vean que desde la federación ponemos interés en ver cuál es su nivel para ver si hay algún portero con nivel como para poder llevarlo a la selección nacional. Sonra ən əsası da, axırıncı növbədə ən əsası da Azərbaycan yəni uşaqlar, qapıçılar hiss eləsinlər ki, Azərbaycan AFA federasiyamız uşaqlara yəni narahat olur, maraq bildirir. Onlar da yəni bu da onları həvəsləndirməlidir. Hansında ki, sonra bunlardan bizim yığma komandaya qapıçılar gələ bilər. Ümumiyyətlə Azərbaycanda qapıçı mövqeyinin həmişə problemlər vardı. İstənilən sayda qapıçılarımız yox idi. Victor Miguel'in fikrincə bu problemi yaxın bir zamanda həll edə bilərik. Según tu opinión, en un corto plazo de tiempo podemos solucionar este problema. Todos los cambios estructurales requieren tiempo. Bütün belə deyək də dəyişikliklər, yəni struktur dəyişiklikləri vaxt tələb eləyir. Pero Azerbaiyán también tiene muy buenos porteros. En la selección nacional tenemos muy buenos porteros en Azerbaiyán. Amma yenə də yəni yaxşı qapıçılar çoxdur. Məsəl üçün yığma komandalarımızda qapıçılarımız var ki, yaxşı qapıçılarımız var. Y lo que tenemos que intentar es entre todos hacer que ese nivel crezca cada día un poco más. Eso va a requerir tiempo.
pero la predisposición por parte de la federación y de los clubes del país es muy buena. Bunun üçün də gün-günə çalışmalıyıq, yəni daha da çox çalışmalıyıq ki, bu səviyyə biraz da yuxarı olsun. Biz də AFFA bunu fikirləşib üstünə düşür, yəni bunun üstündə çalışır. Sonra da həm AFFA, həm də hər klublar da bu arzu ilə yəni davam edir. Və sonuncu sual, artıq müasir futbolda elə bir tendensiya yaranıb ki, qapıçı təkcə qapıçılıqla kifayətlənmir, həm də sonuncu müdafiəçi funksiyasını yerinə yetirir, həm ola bilsin ki, təkcə qapıçı yox, artıq futbolçudur. Birinci pası da verə bilər, qol pası da istəsə verə bilər. Azərbaycanda isə bu hələ də problemdir. Yəni, bu haqda hansısa dərslər olubmu? Además de jugar como porteros, participan como último defensor, como primer atacante, juego con el pie. Y nosotros aquí pues vamos como un poco atrasados, digamos. Puede haber cambios con este pensamiento del juego moderno del portero. Obviamente todos esos cambios se están produciendo y cada vez se ve más en los partidos. Elbette ki bütün bu değişiklikler görünür. Ged-gedə biraz da çox görünür oyunlarda. En la liga porteros que son el primer atacante que participan en el juego con el pie, que además leen bien las situaciones de juego, sobre todo es en eso en lo que tenemos que ir encaminando el entrenamiento. Bizim ligdə məsəl üçün oyunçulara hər zaman, yox, Azərbaycanda yəni hər zaman fikir veririk ki, yəni daha da artım var o birinci hücumçu fikrində, yəni qapıçı həmişə birinci hücumçu kimi iştirak edir, birinci pasları düzgün verməlidir. Biz də əsasən də oyunu oxumaq cəhətindən, yəni qapıçı oyunu çox yaxşı oxuya bilməlidir. Bu cəhətlərdən biz yəni işləyir üstündə yavaş-yavaş da bəhrəsini görəcəyik. Sobre todo situaciones en las que el entrenador de porteros está más relacionado con el entrenador principal y el equipo puede hacer acciones de entrenamiento en las que el portero realmente trabaja. Sonra hələ fikirlə ki, komanda qapıçı ilə əlaqədə olsun, hansında ki, yəni qapıçı komandanı başa düşsün və komanda qapıçını başa düşsün. Anlaşma olsun ki, bu da elə bir ki, oyunun quruluşunu, düzgün quruluşuna kömək eləyir. Sonuncu sual artıq deyərdim ki, Premier Liga komandalarında işləyən qapıçı məşqçilər üçün seminar da təşkil olunub və Viktor Miger tərəfindən bu seminarın nəticələrini necə dəyərləndirir? Como podrías valorarla este curso que dimos para los porteros, para los entrenadores de porteros de la Premier League? La verdad es que muy positivo. Mənim fikrimcə çox müsbət oldu. Porque cumple con todos los objetivos que buscábamos desde la federación. Biz federasiyadan koyduğumuz məqsədlərin, yəni tələblərin yəni çoxusu ilə bir oldular, yəni cavab verdilər. Lo primero es que la federación se preocupa mucho por la formación de los técnicos. Düzdür, bizim tərəfdən, federasiya tərəfdən çox elə bir belə deyək də çox narahat olurlar, çox istəyirlər ki onların da bilikləri artsın, yəni. En ese sentido es importante que todos los equipos de primera división tengan un entrenador de porteros titulado. Onun üçün də istəyirlər ki hər məşə Premier Lig-in qapıçı məşqçilərinin əllərində yəni sənəd olsun, bunun hansı ki bildirsin ki, yəni bu doğrudan da bunu bacarır. Oldu, çox sağ olun, təşəkkürlər bildirir. Gracias por todo. Gracias a ellos. Se da çox sağ olun.